Mir Mövsüm ağı olaraq adlandırılan, ət ağı olaraq insanların qeyd elədikləri, bəzən səhv eləyərək, hətta günah eləyərək and içdikləri şəxs barədə bir məqamı qeyd eləyim ki, onun özünün heç bir zaman namaz qılmadığını, heç bir zaman Quran oxumadığını həmin o şəxslər özləri ifadə edirlər. Onları görənlər, bilənlər, tanıyanlar, birlikdə yaşayanlar, ailəni bilənlər bu şəkildə həmin sənədli filmdə qeyd edibdilər. Özünü tanısan lal olub oturacaqsan, cəmaatla işin olmayacaq. Cəmaat da rahat nəfəs alacaq sənin əlindən. O haram elədi, bu günah elədi, o belə elədi. Hey, üçüncü şəxs haqqında danışır. Bir dəfə də birinci şəxsdən danış. Niyə başını dik tutub gəzirsən? Bir bax gör kimsən, nəçisən, özünü hesaba çək. Özünü tanısan deyəcəksən mənim nə haqqım var? Mən kiməm ki, kimə seyrət tutun? Mən bax buyam da, bax bu, özümü tanıdım. İnsan özünü hesaba çəkəndə əli boş görür özünü. Yoxsa elə bilirsən, yaxşı adamsan, aç özünü içi və bax gör nə vəhşilər yatıb sənin içində.